Bugün hər kəsin sevimlisi puldan danışmaq istəyirəm. Puldan əvvəl ticarət necə baş verirdi? Puldan sonra hansı şəkildə formalaşdı? Pul yaranmazdan əvvəl insanlar ticarəti barter üsulla həyata keçirirdilər. Yəni məhsulların dəyişdirilməsi üsulu. Misal üçün mənim buğdam var, sənin balığın var və biz ticarəti dəyişdirmə üsulu ilə həyata keçirirdik. Ancaq burada bir problem yaranırdı. Mən balıq almaq istəyirəm, ancaq balıq satanın mənim buğdama ehtiyacı yoxdursa, mən necə ticarət edə bilərdim? Bu əsas problem pulun yaranmasına bünövrə yaratdı və pul bu problemi həll edirdi. Artıq siz malınızı istədiyiniz vaxt satıb, sonra öz ehtiyaclarınızı istədiyin vaxt puldan istifadə edərək ala bilərdiniz. Pulun əsas 3 funksiyası var. Birincisi medium of exchange, yəni mübadilə vasitəsi. Artıq insanlar malları dəyişdirmək yerinə pul vasitəsilə ticarət edirlər. İkincisi unit of account, yəni bu malları müqayisə etməyə kömək edirdi. Misal üçün bir kofenin 5 manat olması və ya bir telefonun 2 manat olmasını bilsək, biz artıq onların dəyərini müqayisə edə bilərik. Üçüncüsü store of value, pulu qazanıb və gələcək üçün saxlaya bilərsiniz və gələcək ehtiyaclar üçün ödəyə bilərsiniz. Bu üç funksiya pulu sistemdə dəyərli etdi və illərdir pulun sistemdə işləməsinin əsas səbəbi bu üç funksiyadır. Lakin pulun çatışmaz cəhətləri də vardır. Ən birinci problem inflyasiyadır. İnflyasiya nəticəsində pulun alıcılıq qabiliyyəti aşağı düşür və misal üçün bir il əvvəl 1 manata aldığınız məhsulu siz bu il 1 manat 20 qəpiyə ala bilərsiniz və ya daha çox. İkinci məsələ budur ki, pulun tədavüldə qalmasının əsas səbəbi insanların bir-birinə olan və hökumətlərin bir-birinə olan etimadı nəticəsində formalaşır. Əgər bu etimad yoxa çıxarsa, pulun da heç bir dəyəri qalmır. Biz buna ingilis dilində fiat money, kağız pul deyirik. Yəni kağız pulun dəyərli olmasının əsas səbəbi insanların etimadı və hökumətin, dövlətin buna verdiyi dəstəkdən ibarətdir. Yəni tarixdə bir xeyli nümunə çəkmək olar ki, hər hansı bir ölkənin valyutası dövrədən çıxmış və ya tamamilə yox olmuşdur. Misal üçün Sovet İttifaqı dağılanda artıq Sovet rublu dövrədən yavaş-yavaş azaldı və bir müddətdən sonra tamamilə yoxa çıxdı və müstəqil ölkələr artıq öz valyutalarını istifadə etməyə başladılar. Lakin buna baxmayaraq, yəni pul müasir iqtisadiyyatın ən əsasını təşkil edən bir ünsürdür. Hazırda pul olmasaydı bizim indiki mürəkkəb iqtisadiyyatımız, beynəlxalq ticarət heç cürə mümkün olmazdır.